6 noyabrda biz evdə idik, oturmuşduq. Zəng gəldi. Zəng gəldi, sonra arxası kəsildi. Sonra ben kahım kabiliye zahmırdım ki, apı böyle bir hadise oldu, bir şey eləmədi. Dediler ki, sen tez der şansını dövüklər, kaçta konuda yatır. Deyir ki, atın. Durduk özünüz bilirsiniz, da hiç kimin başına böyle bir iş gelmesin. Benim oğlum gecanı övladımızı, benim onu mamalı şekilde, gelin benim evimde öldürüblər, hiç kim olmayıb. Ona göre de ben sizden xahiş edirəm. Yuxarı distansiyalara, yani görməkli cənab prezidentimiz İlham Əliyevə, Mehriban xanıma, mənim dərdimə şərik olsun, mənim 72 yaşım var, mənim gəlib naxışımı kəsib, özü də boynuna almır. Baxın, bu adam deyir ki, mənim qızım bunu vurub, yani mənim gəlinim. Və nətər olub vurub, səni çağırıb, sən 1 saat 40 dəqiqə biladərdən gəlib mənim oğlumu aparmırsan sabun suya. Niye bu bizim devletimiz, hükümetimiz tibbi yardım vardı, tadil yardım. Ondan sonra hukuk muhafız organları vardı. Zeng eliyordum derdin ki, benim kızım vurup bir hadise söyledim. Seni burada görüpler, oğlu görüpler, dayısını Nazım'ı görüpler. Niye cizdadırsınız, niye hakkı hesabı açmıyorsunuz, niye bu cinayet işi atılmıyor? Hansı orqanların buraya hadisə Mən etmişsiniz? Zakir Qaraloğlu'nun kabulünde olmuşam. Nazim familiyasındadır. O İstintak Şubası müdürün baş prokurorun müstəntiqinin kabulünde olmuşam. Cənab şey Aziz Seyidov, o Abbas Bakı Şehir Prokurorluğunda işliydi. Orada Cəfər Cəfərov vardı, İstintak Şubası müdürü. Bütün təşkilatlara mən öz etirazımı kaldırmışam. Xahiş edirəm, mənim izahatım yoxlanılsın. Mənim birinci gün danışdıranda mən demişəm ki, o qız mənim oğlumu öldürə bilməz. Ona görə ki, o qızın boyuna mənim oğlumun boyu bir gəlmir. Baxın, bu adam deyir ki, qızım öldürdü, mənə zəng elədi ki, Biladərdən gəl. Yaxşı, sən Biladərdən 1 saat gəldin, çıxdın Maştağa qasabasında, Gülçülük Sakozunda mənim evimə. Bax sən bu 1 saat 40 dəqiqədə mənim oğluma çağırıb demədin, bir de burada xahiş edirəm duranda çəkin. Bax senin burada mayatı var, mən xəstələnən kimi çağıramız qoru gəlir ora, buradan bura. Özdə sağımda da həkim var, solumda da meçhiz sıra var, həkimdən çox bilir. Niyə çağırmadınız? Bunu ona görə çağırmayıblar, hüquq mühafizə orqanlarına xəbər verməyiblər ki, burada nəsə müəmmalı hadisə olub, gəlin çağırıb deyib, bunlar gəliblər, burada mənim oğlumu qatla yetiriblər. Nə bu ailə münaqişəsi ola bilməz. Daha kim qətlə yetirib, kimdən şübhə? Yəni siz mən deyirsiniz ki, gəliniz mən görməmişəm. Ancaq bunların dediyinə görə ki, mən apardım, çıxartdım şeyə sabun suya, amma öz maşınımı. Bu adam sağdır deyib, mənim qanımı qəbiləmə demə. Burada məndə bir şübhə yaradı ki, bu adam artırır, buradan sağ qatıq nahiyyəsindən artırır damara vurublar, qan axma ilə bu adam ölüb. Bu adam 1 saat 40 dəqiqə necə sağ qalır? Xoş edilən mütəxəssislərə sual verəsiniz. Bu nə tər vurur? Bu qadın bunu öldürə bilər? Sonra da başlamışsınız o yataq otağın təmizləməyə, oraların bütün xoş edirəm diskidə var, baxın. Bütün yorğan döşək qanının içində. Şübhə yeriniz kimdəndir daha? Kimdən, kim eləyə bilər? Kimlər edə bilər? Mən valla görməmişəm, mən yalanla deyə bilmənəm. Ancaq bunu... Amma hadisə yerinə birinci sizin gəlinin atası ilə qardaşı gəlib. Vali, onlar gəlir. Onlar da aparıb xəstəxanaya. Ha, orada gözlük haqlarında veriblər ki, biz sağdı, apardıq sabun su keynə. Sonra bunlar deyib ki, qaldırdıq reanimasiya şubasına. Orada dedi, deyir, həkim onda qədən sonra gəldi ki, bu rəhmətə gedir. Lakin oranın həkimləri, 4 həkimi, biri izahat verib ki, axşam saat 20-də gətiriblər meydi. O qalanlara deyir ki, ölü vəziyyətdə saat, gündüz saat 11-də şey gətiriblər, xəstəxanaya. Bunlar bu izin cinayətin atılmasını gizlədirlər. Qoymurlar ki, cinayət atılır. Və yaxşı sən ekspertin verdiyi rəyə görə vurulan məhrum mənim oğlumun sağ qasıq nahiyyəsində 8 santim yarım bıçağı vurub, artıya damarı kəsib, bıçaq qalıb. Da neçə evladınız var? Mənim 2 evladım var. Biri qızdır, bir yeganə evladım da budur. Oğlan evladınız yeganə bu idi.
Buyurdu, bəli, məmurların bu işi öz də çox tərbiyəli, nə işçi çərdi, nə sigaret çəkərdi, nə qumar oynayardı, nə başqa şey, elə bir tərbiyəli. Hər hansı bir düşməni falan var idi? Mənim heç bir düşmənim yoxdur. Bəli, mənim... oğlunuzun deyirəm, yəni bir ata kimi sizə demişdim. Yox, yox, mənim oğlum, burada durun, bax, qonşulardan kimdən soruşur, gecə orada taksi işlədən, şoförlərdən soruşur, mənim oğlumun tərbiyəti necə? Ali təhsilli idi. Yox, orta təhsilli idi. Neçə yaşı olar? 32 yaşında öldürdü. İş yeri hara idi da? İş yeri bu Avrora şeyi var, bu kilometr şeyin orada, o şirkətdə işləyir. Aidiyyatı qurumlara nə demək istəyirdin? Sonra nə müraciət edərdin? Aidiyyatı qurumlara, məmurlara deyirəm, xahiş edirəm. Mən heç kimi günahsız tutturmaq istəyirəm yoxdur. Lakin mən bilmək istəyirəm, mənim oğlumu nəyə görə öldürüblər və kim öldürür? Mən xahiş edirəm dövlətimdən, Cənab İlham Əliyevdən xahiş edirəm, mən bu təbəqəyə gəlib çatmışam ki, bunları çağırmışam, qoy mənim dərdim, geçsin İlham Əliyevə və Mehriban xanıma çatsın. Mən bilirəm, mənim şəhidlərim onlara çatsa, bu işin üstü açılacaq. Bunları qoymurlar. Mən 400-500 adda telegram vermişəm, heç biri gəlib çatmır. Bax, belə şey ola. Xahiş edirəm, mənim bu dərdimə, mənim bu 72 yaşında övrər vaxtında mənim bu oğlumun nə üstə öldürdüyü, kim tərəfindən öldürdüyü, mən xahiş edirəm bu istintak orqanları düzgün aparsın. Baxın, mənim bu prokuror işi aparandan sonra göndərib ağır dinlərlər məhkəməsini. Mən o aparılan prokurorların işinin heç birinə qol çaymamışam. Mən etiraz adamı telegramı ilə vurmuşam. Ağır cinayətlər məhkəməsi deyir ki, mən ona sual verirəm ki, bəs niyə buna biz ki, maddəni daşdır, verdik, deyir, sabırsızlığın prokurorluğu işi düz aparmayıb. Əgər düz aparmayıb, qərarda da yazmışsan. Düz aparmayıb, işi qaytarmalıydın, təkimisin də qal. Nə təhər oldu? Prokuror dövlət ittihamçısı 9 il iş tələb edib. Sən o işi də ləqviləmişsən, onların özü respublika prokurorun bile burada var, xaric eləm çəkin. O da ehtirazını bildirib operasiya məhkəməsi. Vermişəm operasiya məhkəməsi. Apellyasiya məhkəməsinə müraciət eləmişsiniz. Bəli. Prokurorluq da protest verib ki, bunun 9 il cəzalandırılmalıdır. Hə, prokuror bu işi tələb edibsə, sən məhkəmə, yaxşı, sabıncıların düzgörmü, mən o sənin aparanda 4 daha verdim ki, mənim oğlumun işini qaytarın istintaka. Da indi iş hansı məhkəmə? İndi biz məhkəmənin kasasıya şikayəti vermişik, Ali məhkəmə. Ali məhkəmə kasası. Bəli, mən Ali məhkəmədən də xahiş edirəm. Qoy bir vicdanlı, mənim oğlumu, mən demirəm kimisə gedin günahdan tutun. İşə baxılması üçün məhkəmə baxış təyin olunub, yoxsa hələ... Hələ az vermişik ora, ancaq hələ bizə bir xəbər, məlumat verilməyib. Amma iş verilib, şikayət verilib. Verilib, şikayət kasasıya yazılacaq, verilib. Prokurorluq tərəf protest verirmi yenidən? Yenidən yox, verməyib. Tələbiz indi odur ki, sizin oğlunuzu öldürənlər kimsə tapılır. Hə, mən de xahiş edirəm. Yəni, istintak düzgün aparılmayıb. Aparılmayıb, bəli. Düzgün aparılmayıb. Ona görə düzgün aparılmayıb ki, Ağır Cinayətlər Məhkəməsi deyir ki, o düzgün maddə qoymayıb. 126-nın 3-cü maddəsi. Mənim oğlum taxta idi bunu ki, mən xahiş edirəm, hüquq mühafizə orqanları buna baxacaq ya. Mənim oğlum bana necə olur, kim öldürüb, göydən gəlib öldürüb. Bunlar öldürməyib, hamısını atıb bıraxırlar. Gəlin 1 il 11 gün yatıb, onu məhkəmədən aş bıraq edib. Bə, belə qanun olur, belə ədalətsizlik olur. Bə, insan öldürüb, insan. Mənim nəxsimi kəs. Mən gündə gedib qabr sandıqda qabrını qucaqlayıb, gələm orada bıraxıb gedib hamısı kefil. Bə, belə şey olur. Mən xahiş edirəm yuxarı orqanlara, məmurlara, mənə köməkli elə. Mənim uşağımın qanım batırma. Kömək eləyin, Allahda, göydə Allah var. Mənim heç kimim yoxdur, pulum da yox. Mənim ki, ancaq bir Allahdır, bir də. Xahiş edirəm mənim İlham Əliyevə, cənab İlham Əliyevə, Mehriban xanıma. Qoy mənim səsimə səs versinlər, desinlər ki, sən oğlun günahkardır. Mən hamısını şey edirəm. Ancaq mən xahiş edirəm. Mənim telegramlarım, məktublarımı bizim dövlət başçılarına çatdırsınlar. Onlar bilədək ki, bu hadisə nədir. Çox sağ olun.